Prezident İlham Əliyev Bosniya və Hersoqovinanın rəyasət heyətinin üzvü Şəfiq Cafarov ilə görüşüb. Dövlət başçısı Şəfiq Cafarov üçün 8-ci qlobal forumda iştirakına şad olduğu bildirilib. Görüş çərçivəsində tərəflər arasında əməkdaşlıq, tərəfdaşlıq münasibətləri müzakirə olunub, hər iki ölkənin bütün məsələlərdə bir-birini dəstəkləməsi vurğulanıb. Həmçinin Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsində Bosniya və Hersoqovinanın ölkəmizin haqlı mövqeyinə göstərdiyi dəstəyə görə minnətdarlığını bildirib. Ölkələrimiz arasında çoxlu oxşarlıqlar var və xalqlarımız bir-birini daha yaxşı tanıyır. Demək olar ki, 50 ildir ki, Bakı və Sarayeva qardaşlaşmış şəhərlərdir. Sözsüz, bu elə bir vaxt idi ki, ölkələrimiz müstəqil deyildilər. Lakin biz müstəqillik illərində bu sıx əməkdaşlığı davam etdiririk. Əminəm ki, sizin səfəriniz siyasi, iqtisadi və digər sahələrdə əməkdaşlığımızla bağlı müxtəlif məsələləri müzakirə etmək üçün yaxşı fürsət olacaq. Mən telefon danışığımız zamanı artıq sizi təbrik etmişəm, lakin indi şəxsən sizi Azərbaycanın ərazi bütövlüyünün bərpası münasibəti ilə bir daha təbrik etmək istərdim. Siz beynəlxalq hüququn qaydaları çərçivəsində torpaqlarınızın azad edilməsi uğrunda müharibə aparmısınız və hazırda öz ərazinizin bir hissəsini yenidən qurmağa çalışırsınız. Mən hətta müharibə zamanı bu barədə dəfələrlə danışmışam. Ümidvaram ki, biz siyasi, iqtisadi, mədəniyyət məsələlərində əməkdaşlığımızı davam etdirəcəyik.